Doğum günüm münasibəti ilə mənə çox saylı təbriklər göndərilir, məktublar göndərilir. Bütün bu təbrikləri göndərən insanlara təşəkkürümü bildirirəm. Heç vaxt öz doğum günümü qeyd edəlməmişəm. Həmişə doğum günümdə məzmunlu köşküllərlə görüşmüşəm. Şair adələrlə görüşmüşəm. Bu ilsə doğum günümün ərəfəsində işğaldan azad edilmiş torpaqlarda mehriban halımla birlikdə olmuşam. Zəngilan, Qubadlıda və əskərlərlə, əgər belə demək mümkündürsə, bu günü qeyd eləmişəm. Bu gün də Bakıdayam ailə üzvlərimlə birlikdə bu dəfədə Heç bir qeyd etmə olmayacaq. Heç nə qeyd etməyəcəyik. Sadəcə olaraq özümüz oturub söhbətləşəcəyik, danışacağıq. 20-ci il sona çatır. Bu il bizim üçün çox uğurlu olubdur. Tarixi qələbə çalmışuq, səfer çalmışuq. Torpaqlarınızı işğalçılardan azad etmişik. Eyni zamanda kədərləyib olubdur şəhidlər vermişik. Gənc evladlarımız vətən uğrunda, torpaq uğrunda həlak olub şəhidlik zirvəsinə ucalmışlar. Allah bütün şəhidlərimizə rəhmətləsin. Onların yaxınlarına Allah səbr versin. Allah bütün yaralı hərbiçilərimizə şəfa versin. Amin eləki bundan sonraki illərdə Ölkəmiz üçün uğurlu olacaq Azərbaycan inkişaf tərəfi yolu ilə gedəcək. Dağıdılmış şəhər və kəndlərimiz bərpa ediləcək. Böyük quruculuq işləri gələndən başlanır və əminəm ki Azərbaycan xalqı bu quruculuq işlərində xaribə dövründə olduğu kimi birlik, həmrəylik göstərərək öz bevgünü bütün dünya yar bir daha göstərəcəkdir. Bir də əziz bacı qardaşlarım təbriklərlə görə təşəkkürümü bildirirəm. Sizi qarşıdan gələn dini bayram münasibəti ilə dünya azərbaycanlarının həmrəylik günü münasibəti ilə ürəkdən təbrik edirəm. Qarabağ Azərbaycandır.